Azərbaycan ordusu Qafan rayonunun Nerkinhan kəndinə üst tərəfdən nəzarət edir. Global Info az məlumat verir ki, Ermənistan parlamentinin keçmiş deputatı Arman Tatoyan bu iddia ilə çıxış edib. O, sadəcə bir kənd deyil, Qafan istiqamətində əsas strateji nöqtələrin Azərbaycan tərəfinin nəzarətində olduğunu qeyd edilir. Onlar təkcə Nerkinhandın 2700 hektar ərazisinə nəzarət edirlər. Kənd üç tərəfdən Azərbaycan hərbçiləri ilə əhatə edilib. Hər istiqamətdə iki mövqeləri var. Kənddə gün ərzində yaşananları görürlər və sakit şəraitdə yaxından izləyirlər. Bir müddət öncə Ermənistanın başnaziri Nikol Paşinyan 31 erməni yaşayış məntəqəsinə Azərbaycanın nəzarət etdiyinə dair iddia səsləndirmişdi. Sputnik Ermənistan iddiada nəzərdə tutulan yaşayış məntəqələrinin hansılar olduğunu aydınlıq gətirilməsi üçün Ermənistanın başnaziri ofisinə sorğu ünvanlayıb və cavaba əsasən xəritə tərtib edib. Xəritədə əslində Nikol Paşinyanın sərhəd boyu ərazilərdə yerləşən və mübahisəli hesab edilən, həmçinin Ermənistan ordusunun Azərbaycan tərəfini tez-tez atəşə tutduğu mövqələrin yerləşdiyi məntəqələr olduğu üzə çıxıb. Xəritədə Naxçıvan Muxtar Respublikası tərəfdən Ararat vilayəti, Azərbaycanın qərb rayonları ilə sərhəddə yerləşən Zəngəzur tarixi Dərələyəz mahalı ərazisində yerləşən Vayotçor, Qazaqla sərhəddə yerləşən Tavuş, tarixi Göycə mahalını əhatə edən Gegakurnik vilayətlərinin ərazisində Azərbaycan ordusunun mövqələri olduğu göstərilib.